bu aylar ərzində o xalçıq tutarmalı idi. O xalçalar də hörmət tamaşaçılar, təbii ki, hər birisi əl işidir, kifayət qədər zəhmət sərf olunur, ərizə sərf olunur o xalçalara və belə də deyək də bu xalçaların qiyməti pulla artıq ölçülmür. Düz deyirəm, Elxər. Düzdür. Deyir. Başqa nə olmaq istəyirsən? Hə? Məndə hər vəce olmasın. Görürsüz, çatda uşaqlar necə vətənpərvərdirlər. 2 nəfər oğlan artıq ikisi də hərbis olmazdır. Bəs sən nə olmasan? Mən də hərbçi olmasam. Bəs sən? Hərbçi. 4 dənə zabit var mən. 4 zabitin əhatəsindən belə deyir. Elanımərəm, sizə də öz minnətdarlığımızı bildiririk ki, bax gəlmisiniz bu Uzdqardaq kəndində, bu kənd sakinlərini maarifləndirirsiniz. Təşəkkür edirik. Mən çörək. İndi bu kitabları bişirəcəyik, yağlıcök. Biraz əvəl gəldik. Atahir, məni bu kəsilən çolpağımı bəs hansı kamerayla çəkəcəksiniz? Toy oyun mağumuzdan daha çolpa bişirməyimizdən də yaxşı-yaxşı çəkərdiz. Eh, bə, bə, onları onları biz qeşə-qeşə çəkəcəyik, maşallah. Gəl, gedək, yarıxan, bu tut pişmədir elə. Buna baxın, buna baxın, hörmətidir. Bu nə yağırdı orada? Bu nehrə yağır. Təmiz ineydən, meydana sağım onu nehrə yağdırıb. Yan kənddə məsələ belə kəndlərdə əsasən əziyyət çəkən insanlar ə, belə deyək, produktlara, produktlara görə mağazinelərə getmirlər, marketlərə getmirlər. Hər bir şey öz qapısında vacasında var. Ə, yağ istəsən problem deyil. Süd, süd var. Neblim, çörək. Bir dənə un almağa yəqin ki, mağazədən. Onu da boğda əkirik, aparıb onu da özümüz istehsal edirik. Assalam, onun da cavabı gəldi. Bir gün mən bunadına baxındım. Mən artıq şişəcəm indi. Gəl, gəl. Ha. Sözün sözün əsl mənasında dərya. Super, super, super. Şərhəvə görə üçün super deyirəm. Yəni ola bilər dəri sözün anlamasında. Açımam. Doğrudan da sizinlə həmsöhbət olmaq ıı, maraqlıdır. Bax bu kəndin tarixi haqqında, ümumiyyətlə bu kənd haqqında nə məlumatlar verə bilərsiniz bizə? Kənd haqqında mən yaşıma uyğun olaraq eşitdiyimdan yaşlı adamların yaşlı nəslə düşmüşam mən ki. Deməli bu kəndin binövrası Şam şəhərindən gəlib bir bədəl adında kişi bu kəndə gəlir, burada bina salır, yaşayır. Vaxt gəlir, bu dünyasını dəyişir. Aparır bu Devababa tərəfdə bir dənə pir var. Pir Bədəl baba deyirik biz ona. Bu pir, yəni birinci o basdırılıb orada pir Bədəl Bədəlin adından götürülür bu, kəndin adını da qoyublar Pirəbədil kəndi. Deməli o yaşayıb birinci burada, burada da dəfronlub, Pirəbədil baba. Pirəbədil baba onun adı ilə qəbristanlığa da qalıb, kəndin adı onun adı ilə Pirəbədil qalıb. Əlbəttə tamaşaçılar, e, Pirəbədil kəndi dağlıq ərazisində yerləşdiyinə görə təbii ki, təbii ki, e, burada arıcılıqla məşğul olan insanlar da var. Yəni arıcılıq burdan yan keçmir. Bağlıq zonada ümumiyyətlə balın keyfiyyəti də yüksək olur, çox gözəl olur. Eee, axtardım, soraqlaşdım, dedilər ki, arçılar, demək olar ki, e, çox qaplar da var və e, arçıcılıqla məşğul olan insanları tapdım. Bağ gördüz, hörmətli tamaşaçılar, Şabran rayonunun Pirəbədi kəndinin adı e, bədəl kişinin adı ilə bağlıdır, Şamşərdən gələn bir nəfərin adı ilə. Açıq mənim bax bu məlumatı dəyərli məlumatı verdiyinizə görə də xalın təşəkkür xalın. oldu. Hörmətli tamaşaçılar, Mən e, məktəbdən ayrılan bax bu çənlər arasından ayrılan müəllimə ayrılıb. Burada mənim diqqətimi ağacdan asılan bir zəng çəkdi. Fisal, zəhmət olmasa bir dənə gəl. Bu dəqiqə məktəbi qatıp qarışdıracağam bir-birinə. Bax bu gördüyünüz kimi. Deməli bu zəngdir. Mənim təsəvvür etdiyim qədər zəngdir. Bunu mən 1-2-3 dəfə belə vursam bu məktəbdə səsçik qopacaq. Bunu məcburan eləyəcəm və qaçıram Fisal, hazır ol. Getdiyibsə, o gəlib bizi susdumasından uşaqlar dəstdən çıxdılar. DSN-u dəmiri vurmağımızın xeyirə olub va. Amma mən əsinə qalsa, az tamaşa olsa, birdən elə bilərsiniz, mən onu dərsi bölmək üçün vurdum. Həqiqətən zəng elə o zəng ərəfəsi idi ki, mən o dəmiri vurdum ki, uşaqlar mənim hesabıma çıxsınlar. Bax bu günlərdə kəndimiz yerlişinin aparıcısı Elman Telmanoğlu'nun vurduğu zəngdən uşaqlar dəstəyə çıxdılar. Assalamu alaykum. Hoş gəlmisiniz. Hoş gününüz olsun. Necəsiniz? Çox sağ olun, Allah kimi ev. Adınız nə? Assalamu alaykum qardaş. Elçin də abi. Elçin. Qamət, Qamət. Çox gözəl. Mənim adım Rəşaddır. E, qamət, belə deyək, e, bax e, Pirəbədildə arıcılıq nə məşğul. Mən qışqıram, arılar əsəbləşmir yə. <laughs> yə. Ağıllardı onlar. Doğrudan A. mənim ağımı görsə elə qışqıra-qışqıra gəzirəm. E, Ba, bu arılar haqqında danışmırıq ba, bu balçılıq arçılıq haqqında danışmırıq bu sənəddir arçılıq sənəddir bizə çox qədimdən bu kəndlərdə çox qədim sənəddir yəni qədimdən məşğul olunub bu sənəddə sənətdən bizdə bunlar 12 ramkalıq yeşilərdir bunlarda 12 ramka var yaz ayı indi yaz qulluqlarla altı təmizlənir indi bir az havaları soyub tutub bu illəri bir Biraz arıların ziyanı da pisdir. İndi an, arılar bala tökür və çiçəyə hazırlaşırlar. Bizdə adətən heyva gülündə, heyva gül açanda arılar vəçə verir. Amma indi bu illər biraz gecikib. Gecikirdən heyvandı gül açır, amma ki arılar hələ zəyifdir biraz. Hər dəfəsə avqust ayında da balı götürürük. Bizdə bal müxtəlif bitki bitki güllərdən çəkilir. Çox müxtəlif güllərdən. Qara tikandan, Alman gülündən, yemşanın gülündən. O bitki bitkilərin belə dəyətdə balın rənginə təsir olur. Birdə görürsən ki, bir il olur ki, balın rəngi biraz qırmızı olur. Deyirlər ki, bu qara tikandandır. Qara tişan gülündən çəkilir. Olur bəz-bəz illərdə ilin gec tez gəlməyindən asılıdır. Məsələn, il tez gələndə, gec gələndə o fərqi eləyirsiniz. Deməli, hörmət tamaşaçılar, bax hal-hazırda Pirəvədil kəndinin ərazisindeyim. Kənddə təsəvvür eləyin ki, ə, bir müəllimə var, adını eşitmişik, özün görməmişik, amma müəllimi görürəm, o qıraxdadır. Bir az poeziya, şeiryata üstünlük verən bir insandır və o insanın ancaq gəlib bax belə mənzərəli yerlərdə tapa bilərdi. Məktəbdə görmədim. Dərs vaxtı bitdiyinə görə getmişdi. Onu da deyim sizə ki, Dilara müəllimənin adını da bilirik. Dilara müəllimə əməkdar müəllimdir. Baxt səhrəlin. Həmin o insan Dilər xanım bax durub burada bizi gözləyırmışsən də. Salam Dilər xanım, necəsən? Salam. Xoş gördük hamınızı. Bu gün mən özümü çox xoşbəxt hesab eləyirəm. Bir mən yox, bütün kəndimizdə yaşayan hər bir sakin sizin gəlməyiniz münasibəti ilə bu gün çox şənlənirlər. Fəzəlinizə Dilər xanım bizim bura gəlməyimizi bilib, biz də səhərdən Dilər xanım vaxtı. Dilər xanım, zəhmət olmasa buyurun. Bu yerlərdə qoşa bulaq qonaqları qarşılaq. Lider TV-yə bizə qonaq. Biz onları salamlayaq. Xoş gəlmisiniz. Bizdə 2 kilometr, 3 kilometr kəndləri arasında fərqi var. Hər balın öz keyfiyyəti var. Hər yerdə məsələn bir cilatkə adlanan bitki var. Bizim kəndlərdə bizim kənddə var, o bir kənddə. Bu kənddə məsələn yoxdur. Həmin ona görə də müxtəlif olur ballar. Müxtəlif keyfiyyətdə olur. Hərəsi müxtəlif xəstəliklərin dərmanı olur. Demək olmaz ki, bu yaxşıdır o pisə amma ki müxtəlif olurdu onlar. Bax deyirlər ki, yaxşı bal adam boğazın yandırır. Yəni yandırır hə, yaxşı bal, elə keyfiyyətli bal, təmiz bal, o deyək, nəcə qatılmayan, pesok qatılmayan bal adamı boğazın yandırır gündə. Baqam Hüseynlə danışıq, amma fikir verim burda Elçin artıq hazırlıqlı gəlir, bilir ki, bilir ki, hər halda hər an əgər bunların üstünə atsam, hücum baş verə bilər. Xarı bülbülləri mənə mənə verirsiniz də bunları. Bax, hörmət təmasat, görürsüz? Dilara xanım, Tələb özü təvazökarlığı elədi. Onu mənə demədi. Bəlkə də o məktəbdən çıxıb gedib bu xarı bülbülləri yığıb hardansa, əziyyət çəkib insan gedib bu gülləri gətirib bizə ə, bizə vermək üçün. Biz də bunu böyük məmnuniyyətlə sizdən qəbul edirik. Təşəkkür edirik sizə. Xarı bülbülləri görənlər görüb, görməyənlər də baxsınlar. Bax bu xarı bülbüllərdir. Xarı bülbül bitkisidir. Baldır, sonra 10 gülləmidir, arı sütüdür. Yəni bizdə az istifadə olunurlar, ancaq bal üstünlü verirlər. Amma arı süvar ki, deyir ki, e, hər cür dərmana, ozol xəstəliyi varsa, o, məxəstəliklərə dərmandır. Dur, onun gülü tozu var ki, hələ acı arının zəhəri var ki, o, bir çox xəstəliklərə xeyirə var. E, yəni arı hər tərəfli bizə xidmət eləyir. Və icazə verirsinizsə kəndimiz haqqında yazdığım şeiri də səsləndirmək istərdim. Bax, e, kəndimiz deyirsiz, bizim yerlişimizin adı da kəndimizdir. Bax, elə bizim kəndimiz haqqında, bir dənə yerlişin adı haqqında da bir şeirimiz var. Görək nədir? Bax, gözəl. Baştan başa tamaşasan, doğmaların dolmazsan, dalğın balğın baxan bir sonasan, sabitləkli ana kəndim. Böyük Qafqaz vüqardır, zirvələri xəyalındır, ulu günəş dayağındır, xoşnəfəsli ana kəndim, yaşıllıqdır hər tərəfin, saya gəlməz zəfərlərin. Burada qan tər tökənləri uçaldıbsan aya, kəndim. Səməd kimi yaza bilsəm, o boynunu quca bilsəm, misraları düzə bilsəm, sazam mizrab olam kəndim. Çobanların tütək səsi, quzuların mələrtisi Toraq aylar tərənanəsi olub başdan başa kəndim, nəğməli bir bahar olub, çağlayan bir bulaq olub, xant çınar tək uca olub, ana kəndim, ana kəndim. Dilər xanım, təşəkkür edirəm sizə. Bax bu güllərə görə, şeirə görə biz sizdən sağollaşırıq. <laughs> onlar getməyinə bax. Buna bax, buna bax. Deməli, əziz tamaşaçılar, Pərvədil kəndinin ərazisində muzey var. Sözün düzü bilmirəm nə muzeydir, amma hazırda muzey fəaliyyət göstərdiyinə görə mən muzeyin ərazisinə keçəcəm. Siz də özümlə bir yerdə necə ki mən baxacam, elə də siz baxacaqsınız. Buyurun, gəlin. Muzeyin həqiqətən qapısından bəllidir ki, çox gözəl, maraqlı qapısı var. Hoşuma gəldi. Səsə görək muzeydə nə var, nə yox. Ha, hə, deməli, hörmətən şaş bax, burada gördüm, travertdə yazılıb ki, Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyi, Şabran rayon Mədəniyyət və Turizm şöbəsi, Qəzənfər Musabayov adına muzey. Deməli hörmətli tamaşaçılar, bilmirəm içəridə hələsiz sakitcilik burada hökm sürür. Mən içəri girdim, ayaqlarımı də, ayaqqablarımı dəyişəndə burada mənim diqqətimi zəlb elədi. Bu daş buna yarmadaş da deyirlər, çirkidə də deyirlər, bilmirəm bunun adı nədir, amma bunun işləmə prinsipi budur. Buğdanı tökürlər. Bax bu gördüyünüz aradan o qədər kəndləri gəzmişəm ki, bütün kənddə baş verən proseslərin hamısının xəbərim var. Deməli bax burdan tökürlər buğdanı. Bunu o vaxtçı nənələrimizdə də güc olub. Ha onu fırladılar. Bax bu, bu qaydada fırlanır. O üyüdür. O buğdanın buğdanı yarma eləyir. Bax bu, bu belə üyür. Hə bir ucdan da burdan buğdanı tökürlər. Bax o üyünmüş buğda burdan bu qaydada tökülür yerə. <laughs> Çox e, arıcılardan eşidirəm bu sözü hərmə təماشaçılar. Deyil ki, arı haram xoşlamır. Yəni e, yalanla filanla e, içikli gəlməyə olmaz onun üstünə. Hətta belə paçılaşıb gəlir sarının üstünə. Əlivi vurursan arılara baxmağa gələndə hamam qəbul edib gəlirsən. Yəni ki, onlar səfəd onu eşidirəm. Həqiqətən. Mən bilirdim ki, mən bilirdim ki, məsələn e, bala e, hansısa bir haram qatarsan, yalandan ya e, şəkər verərsən, yəni nə yəsən, onda deyil, keyfiyyəti itirir. Yəni onun üstünə gəlməyəcək. Haram qatırsansə ondan bir xeyir də gəlməyəcək. <tuh> A, deməli burada iş prosesinə gəlib çıxmışam. Xanımlar əyləşiblər burada, işləyirlər. Mən demirəm nə işləyirlər və burada gedən Salim, məndən qabaq niyə göstərirsən oranı? Bax mən istirdim bunu tamaşaçılarımıza sürpriz eləyim. Sən bunu göstərdin. Mən də nə sürpriz eləyim tamaşaçılara? Hə? Gördüyünüz kimi, Əziz kəndimiz Verlişin tamaşaçıları, xanımlar burada hərəsi öz işi ilə məşğuldur. Mən istəmirəm bunları işlərindən ayırın, bir azdan ayıraq. Yaxınlaşıb orada əyləşib paltar toxuyan xanımın yanına. Ay. Salamaleykum. Aleykum salam. Hoş gəlmisiniz. Mən üzr mələkim. istəyirəm, bura istidi. Papağımı da çıxardım, belə. Özünüzü təqdim eləyin. Qəzənfər Musabeyov Ev Muzeyinin direktoru Şinova Pərvanə. Pərvanə xanım, həm direktorusuz, həm də paltar toxucusu? Sərgiyə hazırlaşıırıq. Ha, hə, sərgi hazırlayırsınız. Pərvanə xanım, bax, pirəbədil xalçalarını eşitmişik də. Bax bu pirəbədil xalçalar haqqında, bax bizim tamaşaçılarımıza nə dəyərli məlumatlar verə bilərsiz? rəbədil xalçısı üç dəfə bu kənddə toplanıb Qəzənfər Məhsəbəyovun anası və iki əmsi qızı tərəfindən. Deməli, Məhəmməd əmsi onun məlumat gətirib gəldi 1912-ci ildə Sankt-Peterburqda xalça sərğisi, xalça simpoziumu keçiriləcək və həmin çeşinlərə gətirib kəndə. Qardaşlar vardı Dibax xanıma və qardaşı qızları Gülər və Xanım Əfəndiyə də müraciət edib. Onlar da deyirlər ki, biz bu xalçanı toxuya bilərik. Yəni necə? Təbii boyalarla, təbii saqlarla bu xalça toxunmalıdır. 1912-ci ildə həmin xalça hazır olub və Petroburqda həmin simpoziumda iştirak edib, sərgidə. Deməli, orada həmin xalça qızıl medalə layiq görülüb. Onu bir ingilis taciri alıb, İngiltərəy aparıb həmin xalçanı. Burda həm xalçanı toxuyanlar çündə pul mükafatı göndərilib. Qame, bəylədi, e, kənd haqqında bir şey soruşum. Kənd haqqında nə danışa bilərsiz? Bax, e, yerli əhali nə ilə məşğuldur? Nə qədər əhəliyyə var? Çənd deməli 400 nəfər. Prəbədil kəndin 400 nəfərə yaxın əhalisi var. Kənddə 85 təsərrüfat var. E, 85 təsərrüfatda 400 nəfər əhali yaşayır. Kənd əkinçilik maldarlığı, əkinçilik və maldarlıq, arıcılıq Ancaq belə. Yəni həm əkin əkirik, indi pay torpaqla paylanıcamat, həm ondan istifadə olunur, həm də ki mal qara saxlayır. Başqa bir məşğuliyyət yoxdur, yəni yoxdur bu kəndlərdə. Çox sağ olun. Minnətdaram sizə. Sağ olun qardaş. Sağ. Pervana xanım, ıı, mən çox üzr istəyirəm. Bax, siz bu gördüyünüz əl işlərindən hansısa sərgilərdə iştirak edirsiniz? Yəni, biz Novruz bayramı tədbirində iştirak edirik, rayonda, rayon oluruq, sur olur, rayon mərkəzində. Sonra özümüz e, Heydər Əliyevin 90 illiyində iştirakı iləmüşük neçə il bundan əvvəl rayon mərkəzində belə nümayişlədəcük. <laughs> Hal-o-tanşa səbəb gördünüz kimi yun orada daranır. Orada daranan yun gəlir bu dəzgah. Bu dəzgahın adı cəhrədir.